Sosial şəbəkələrdə yayılan məlumata görə İsraildə dünya şöhrətli Yahudi professoru olan Solomon Moiseyevicin oğlu professor David Moiseyevic Elmar Vəliyevə iflic diaqnozu qoyub. Doktor bildirib ki, tam sağalma ehtimalı 10%-dir. Başçı bundan sonra 15-17 il arası əlil arabasında aşağı ətraflarını kontrol altında ala bilməmə şərti ilə yaşayacaq. Gözləri 55% görəcək. Beyni aktiv patoloji tutmalarla işləyəcək. Tam yekümrə isə 11 günlük müayinədən sonra məlumat olacaq.